Konuşma galiba. Sizi de kanınıza benim. Babamı öldürmek istedim. Ne bak? Vallahi görürüm. Paris'te seçilmiş kaç kadın? Şampiyonları 5 bin dolarla alışlanmaya başladı. 2022-ci il mayın 12-sində Abşeron rayon polis idarəsinin əməkdaşları tərəfindən 38 yaşlı Samir Kazımov saxlanılıb. Baxış zamanı onun üzərindən tapanca və 2 ədəd patron götürülüb. Dindirilərkən o bildirib ki, silahı Dağıstandan Azərbaycana idman yarışına gəlmiş Rusiya Federasiyasının vətəndaşından 300 manata alıb. Araşdırma zamanı onun axtarışda olması məlum olub. İstintaq qənaətə gəlib ki, Kazımov mütəşəkkil dəstənin üzvü olmaqla 2017-ci ilin mart ayında sifarişlə vətəndaş Valiyə Nəcəfovun oğurlanmasında və sonra qəsdən öldürülməsində iştirak edib. 2022-ci il mayın 12-sində 1984-cü il təvəllüdlü Samir Kazımov Bakı şəhərinin Suraxanı rayonu ərazisində saxlanılaraq Abşeron rayon polis idarəsinə gətirilib. İdarədə onun üzərindən pnevmatik tapanca və 2 ədəd patron götürülüb. Üzərinizdə hansı qanun qadağan edilmiş əşya varsa, xahiş edin, təqdim edin. Bir dənə mal tutmasaq, qaz pnevmatik. Qoyun üstüne. Masanızlarına qoyun. 2 dənə güllədir. Başqa üzərinizdə nə var? Heç nə. Xahiş edin, yoxlayın üzərinizdə. Bu oradan aldı yani. 7-8 dinar var. İspaniya qoşaqları gəldi, Dağıstandan, Çeçenistandan. Gəlib yerlərdə bir ayda bir dəfə, 2 ayda bir. O müddətdə elə ki, tanış ol, ki, gələn növbətlərə gələndə ki, vermiş mənə, götürmüş manatı. Bilməm, yalnız 200 manat vermişsin, 200 manat, belə bir şey. 200-300 manat verirsiniz, pul Hə, yalnız verirsiniz. Kimi kanka adı yadınıza gəldi? Yox, belə adı yadıma gəlmişsənizə, Rahil idi, Rahil. Prosto dəhər yadıma gəlmiş, çox keçir üstünə, 7-8 keçir. Nə məqsədlə əldə eləmişsiniz bu silahı? Həvəs vardı, elə belə olası. İstifadə eləmişsiniz bu günə? Onunla cəmisi bizə dəfə atmışım. Yəni nəyə? Yox, belə yeni deyildi, havaya atmışım bir dəfə. Havaya atmışım. Evet. Tanıqlarınız var, şikayət vəsatətiniz var. Şikayətim oldu ki, mən burada boş-boşdan, burada olmalı deyildim. Mən heç bir günahım yox. Silah? Silah idi, silah görürsün, yox, silah demirəm, silah olsun. Silah sizin üzərinizdən Heç olur, heç olur. Silahsız ki, silahla. Nəyə görə vəziyyət ona görə? Axtarışda olan hadisələrlə əlaqədar. Heç birini qəbul heç bir də yox. Aydındır. Yox. Silah deyil, belə adi silahdır. Yəni ama üzəriniz olub da, düzdür? Arıqamda o tezit atmırdı. O hissə ilə bağlı araşdırma aparılacaq. Atarız, baxarız, yoxlayarız, gör, atsa, atmasa mənə görə atmırıq, işləmirik. Yəni, faktiki olaraq biz bu silahla bağlı. Bu silah işləmir, atar, qeyrə çölü çıxır. Yox, ümumiyyətlə bu silah sizin üzərinizdə. Zəmində çıxır, bəli, o edir. Burası işləmir silah. 2017-ci il martın 30-da Xırdalan şəhərində baş verən atışma zamanı 1970-ci il təvəllüdlü Valiyə Nəcəfov qətlə yetirilib. Qarnından və qolundan odlu silah yaraları alan Qəbələ rayon sakini 1985-ci il təvəllüdlü Xəyal Paşayev kliniki tibbi mərkəzə çatdırılıb və həyatı xilas olunub. Baxış keçirilməsi protokolundan görünüb ki, hadisə 28-ci məhəllədə yerləşən çay evinin arxasında baş verib. Arxası üstə uzanmış vəziyyətdə kişi meyidi, sol əlinin yanında tapanca, baş hissəsindən 30 sm sol tərəfdə üzərində emblemi olan breloka keçirilmiş açar. Qarajın qapısında bir ədəd dəlik, ərazidə çoxlu sayda gilizlər aşkar edilib. Abşeron rayon prokurorluğunda Cinayət Məcəlləsinin 120.1-ci qəsdən adam öldürmə maddəsi ilə cinayət işi başlanılıb. Məhkəmə tibbi ekspertizasının rəyinə görə Valiyə Nəcəfovun ölümünə beyin toxumasının dağılması səbəb olub.
İstintaq əməliyyat tədbirləri nəticəsində cinayət məsuliyyətinə Xəyal Paşayev, Kənan Həsənov, Allahverdi Ruzbeykar və Məhəmməd Əhmədov cəlb olunublar. Cinayət işi istintaqın davam etdirilməsindən ötürü Baş Prokurorluğun ağır cinayətlərə dair işlər üzrə istintaq idarəsinə göndərilib. 2018-ci ilin dekabr ayında Bakı Ağır Cinayətlər Məhkəməsinin hökmü ilə Xəyal Paşayev 19, Kənan Həsənov və Bilal Bayramov 18, Allahverdi Ruzbeykar və Məhəmməd Əhmədov 13 il müddətinə azadlıqdan məhrum olunublar. Barələrində axtarış elan olunan Bəşir Qəhrəmani, İlham Həsənov, Miskin Qasımov və Rəşad Qurbanov 2019-cu ildə tutulsalar da Samir Kazımov cinayət məsuliyyətindən yayınıb. 2021-ci ilin avqust ayında məhkəmənin hökmü ilə Bəşir Qəhrəmani və qeyriləri 18 il müddətinə azadlıqdan məhrum olunublar. İstintaqla müəyyən edilib ki, Samir Kazımov 2017-ci ilin mart ayında İran İslam Respublikasının vətəndaşları Bəşir Qəhrəmani, Həsən Rəhbəri Qaradağlı, Azərbaycan Respublikasının vətəndaşları Miskin Qasımov, İlham Həsənov, Rəşad Qurbanov, Xəyal Paşayev, Kənan Həsənov, Bilal Bayramov, Allahverdi Ruzbeykar, Məhəmməd Əhmədov və qeyriləri ilə mütəşəkkil dəstənin tərkibində rol bölgüsünə əsasən üzərinə düşən vəzifələri yerinə yetirib. Belə ki, Bəşir Qəhrəmani və Həsən Rəhbəri Qaradağlı 2016-cı ildən etibarən meyvə-tərəvəz məhsullarının ticarəti ilə məşğul olduqları Vali Nəcəfovla şəriklik kommersiya fəaliyyətindən onlara sonuncunun $30.000 borcunun yaranmasını iddia ediblər. Onu oğurlayıb şəxsiyyəti üzərində zor tətbiq edilməklə borcun tələb olunub alınması və qəsdən öldürülməsi barədə sifarişi Rəşad Qurbanova və İlham Həsənova veriblər. 2017-ci il martın 29-u saat 11 radələrində Allahverdi Ruzbeykar, Kənan Həsənov, Bilal Bayramov və Xəyal Paşayev sonuncunun idarə etdiyi Mercedes markalı avtomaşınla Xırdalan şəhəri Heydər Əliyev prospekti 23 ünvanının qarşısına gəliblər. İradəsi əleyhinə avtomobilə mindirib Vali Nəcəfovu Bakı şəhərinin Əhmədli qəsəbəsində yerləşən kafeyə gətiriblər. Orada Xəyal Paşayev üzünə yumruqla zərbə vuraraq Bəşir Qəhrəmaniyə verməli olduğu pul vəsaitini Vali Nəcəfovdan hədə-qorxu ilə tələb edib. Nəcəfov pulu olmadığını bildirdikdə Paşayev dəstə üzvləri ilə birlikdə onu yenidən maşına mindirib Məhəmməd Əhmədova məxsus Hövsan qəsəbəsi Bahar yaşayış massivində yerləşən bağ evinə aparıblar. Orada paltarlarını soyundurub zərər çəkmişi döyüblər. Vali Nəcəfovun arvadına məxsus qızıl əşyaları verməyə razılaşması ilə əlaqədar saat 23 radələrində onu yaşadığı evə gətiriblər. Vali Nəcəfovdan arvadı yeganə Nəcəfovaya məxsus 15.000 manat dəyərində brilyant qaşlı qızıl sırğa və qızıl üzük dəstini qəbul edib ələ keçirdikdən sonra növbəti gün axşam görüşmək barədə razılaşıblar. Martın 30-u saat 18-də Xırdalan şəhərində Vali Nəcəfovla görüşüblər. Sonuncu qızıl məmulatlarının satılmasında iştirak etmək istəmədiyini bildirəndə Xəyal Paşayev Kənan Həsənova Vali Nəcəfovu 28-ci məhəllədə yerləşən çay evinə aparması barədə göstəriş verib. O, Bilal və Xəyalla birlikdə müxtəlif zərgərlərin yanlarına gediblər. Mütəşəkkil dəstənin tələblərini qane edən qiymət verilmədiyindən qızıl məmulatlarını satmayaraq saat 22 radələrində çay evinə qayıdıblar. Vali Nəcəfovdan əlavə pul vəsaiti verməsini hədə-qorxu yolu ilə tələb edərkən aralarında mübahisə yaranıb. Çay evindən çıxıb mübahisələrini davam etdirərkən Nəcəfov sağlamlığına zərər vuran şəxslərin ictimai təhlükəli əməllərinin qarşısını almaq məqsədi ilə naməlum mənbədən əldə edib üzərində saxladığı Beretta markalı tapancadan atəşlər açıb. Xəyal Paşayev onunla əlbəyaxa olarkən Samir Kazımov, Kənan Həsənov və Bilal Bayramovla birlikdə müdaxilə edərək Vali Nəcəfovun qollarından tutub müqavimətini məhdudlaşdırıblar. Bundan istifadə edən Xəyal Paşayev silahı Vali Nəcəfovun əlindən alıb baş nahiyəsinə bir dəfə atəş açıb. Bununla da Samir Kazımov mütəşəkkil dəstə tərkibində ümumi təhlükəli üsulla zərər çəkmişin qəsdən öldürülməsində iştirak edib.
İş üzrə dindirilmiş Samir Kazımov bildirib ki, neft şirkətində mühafizəçi işləyib, peşəkar boksçudur. Dostu Rəşad Qurbanovun vasitəsilə İlham Həsənovla tanış olub. İlham Ədliyyə Nazirliyində ekspert vəzifəsində işləyib, mayor rütbəsində olub. Martın 30-da Xırdalanda çay evindən çıxıb öz avtomobilinə tərəf gedərkən Vali Nəcəfov tapancadan ardıcıl atəşlər açıb. O Bilalla bir istiqamətdə, Xəyalla Kənan isə digər istiqamətdə qaçmağa başlayıblar. Sonradan eşidib ki, Xəyal 3 güllə yarası alaraq təcili tibbi yardım işçilərinin köməkliyi ilə xəstəxanaya çatdırılıb. Vali isə başından güllələnib. Bir müddətdən sonra Xəyalın bacanağı Məhəmmədi, Kənanı, Allahverdini və Bilalı polis əməkdaşları tutublar. 2022-ci il mayın 12-sində yaşadığı evin yaxınlığında mülki geyimdə olan 2 nəfər ona yaxınlaşaraq onun axtarışda olmasını bildiriblər. Əməliyyatçılardan qaçarkən yerə yıxılıb və xəsarət alıb. Abşeron rayon polis idarəsində üzərindən pnevmatik tapanca aşkar edilib. Samir Kazımov əlavə edib ki, onlar zərər çəkmişi oğurlamayıblar. Vali özü silahdan onların istiqamətində atəş açıb. Xəyal Paşayev Valihi öldürə bilməzdi. Nəcəfovun kim tərəfindən qətlə yetirildiyini görməyib. 2017-ci ildə sağalandan sonra həbs edilən Xəyal Paşayev baş vermiş hadisələr barədə ətraflı ifadə verib. Adfamilyan kim oğlu? Oktay oğlu. Siz ifade verdiniz taksirde şart kısmında. Həmin ifadəni hadisənin yerində yoxlamağa gidəcək. Göstərirsən hamısını hazır. Problem yox. Razı verirsən də. İndi sən göstərəcəksən. Hara biz gedəcəyik, necə gedəcəyik? Harada başlamışsınız ilk dəfə, harada görüşmüşsünüz, necə görüşmüşsünüz, hara getmişsiniz, daha bu axırıncı nöqtəyə qədər, atışına qədər göstərirsən. Oldu. Problem yox dedik. Biraz hündürdən heç nə gəldi. Kim sürdü maşını? Sen sürdün. Ne maşınıydı? Mercedes Çırpaz. Aha. Ne rengindeydi? Neçə nəfər gəlmişdiniz? Kim idilər? Allah verilen Kenan. Üçünüz olmuşsunuz. Buradan neyini istəyirsiniz? Bu adamı kimi? Valihi? Valiz aparmadı. Gedək çayxanda gedək sohbet. Ne için söhbət etməliydiniz? Borca göre. Bununla oturdu sana gittiniz. Ahmetli'ye de. Ne için buna geldiniz? Bu kafeni tanıyordunuz? Çay içib söhbət etməyə. Yok. Bu kafeni tanıyordunuz siz de ben. Bəli. Tanıyordunuz. Kimdi buranın sahibi? Bilmirsən. Ne vaxt çaldınız bura? 29 gün gelmiş. Bir gün oldu. Biraz 29 gün. Saat neçədə gəlmişsiniz? Hava qaralmışdır. Kimi gətirdiniz bura? Vali, Kabidə vali. Dün oldu mu? Bura ne için geldiniz? Gəldik çay falan, oturub çay için söhbət edəcək. Aha bak. Ne için söhbət ediyorsunuz? O borc məsələsində görə. Borcu kim borçlu? O borçlu deyil. O kim? Tanışıyor musun? Vali. Vali kime borçluydu? İrana. İranlıya. Neden mi? Adı ne İranlıya? O adını bilmir. Adın mı sen? Sonra nə dedilər, bilməmiz Bəşir olmadı. Bilmiyorum. Mən bilmirəm, yalan deyil. Ha, keçdiniz içeri. Öyle oturduk. O çay içdik, biz bir içdik. Kestor harda oturmuşsunuz? Evet, o tarafa geçti. Bu kadar. Bu kabinette yoksa o kabinette? Bu kabinette. Geldiniz buna. Geldi. Aha. Kim harda oturdu? Ben orada oturmuştum. Daha. Vali burada oturmuştu. Daha. O birisi iki yolda. Kenan orada oturmuştu. Allah verdi burada oturmuştu. Aha. Ne söhbət Bizim, olub hamısından? bizim yanımızda bir nəfərə zəng elədi, özü bəs o söyüşlə bildirdi ki, o mən niyə pulumu vermir. Mən ona qayıtdım ki, görürsən, sənə borçlu olanı sən söyürsən, sənin haqqında da belə deyirlər. Onu deyəndə dedi, nə demək istəyirsən? Nə demək istəyirsən? Dedim, sən nə demək istəyirsən? Sən nə demək istəyirsən? Belə mübahisə başladı aramızda. Mən oradan bunun üstünə qızandım, uşaqlar araladılar. Uşaqlar aradılar, sonra 5 dəqiqə, 10 dəqiqə oturduq. Sən buna vurdun bir şeylə də? Yox, oradan mən oradan tanıdılar bilərəm. Yox, sən nə soruşuram? Yox, belə qalxdım, şimdi dedi, dəymədi. Yəni, o da mənə üstümə əli ilə belə qaytardı da. Söhbət bu borç barəsində gedəndə o ona razı olmurdu borcu qaytarmağa? Yox, razı olurdu. Razı olurdu. Razı olurdu, yəni. Bəs nəyə görə əsəbləşirdiniz?
Əgər razı olursan nəyə görə əsəbləşir? Deyirdi bu dəqiqə pulum yoxdur da. Nə vaxt olar verərəm. Sizə lazımdır ki, indi versin. Yox, bizə lazım deyildi. Mən dedim 2 ildir sən, 2 ilin içində, yəni bir dəfə yığmısan sən mənim adama. Dedi yox, yığmamışam. Sən 2 ilin içində... Həmən adam məndə kiminlə də dursan? O həmən o kimə borcludur o da İranlıya. Dedim bəs 2 ilin içində sən bir dəfə nə həmən adama nə yığmısan, nə də o puldan 100 manat da vermisən. Yəni sən necə qaytarmaq fikrin var? Belə oldu mübahisə başladı. O nə dedi? Mən dedim sən yalan danışırsan. Dedim mən yalancı deyiləm. Nə demək istəyirsən? Bu belə mübahisə başladı. Sonra nə baş verdi? Sonra 5 dəqiqə 10 dəqiqə oturduq. Durduq ki, niyyətim var idi ki, gedək Xırdalana. Qayıdaq Xırdalana. Dedim gedirsən sən özün. Dedi yox, mənim pulum yoxdur cibimdə, maşın da yoxdur. Mən nə ilə qayıdım? Sonra mən bacanağımla işim var idi. Dedim bir dənə Hövsana gedək, gələk. Mən buna demədim. Yanındakılara dedim ki, bir dənə gedək Hövsana gələk. Elə bu da bizlə bərabər getdik Hövsana. Getməmişdən qabaq burada kimlər gəlirsin yanınıza? Bura gəldi Samir, bir də onun yanında dostu var idi. Bilal dedin? Bilal baba. Mən onu birinci dəfədir görürdüm. Bir səfət görürdüm. Əvvəla görməmişsən? Yox. Və onlarla danışdın. Necə olur? Onlar necə gəldilər? Onlar böyle gəldilər, oturdular bizim yanımızda, çay içdilər, pivə içdilər. Nə üçün gəldilər onlar? Gəldilər, mən həmişə gələndə onunla zəng edirəm, görüşürəm. Həqiqəti danış. Gəldilər, oturdular bura. Gəlməmiş, onlar nə bilirlər ki, sən buradasan? Mən zəng elədim, ne dedim, buradayım. Danışdın mı sən? Necə zəng elədin? Hardan zəng Biz elədin? həmişə gələndə burada görüşürük. Abla, razıyam səndən. Necə görüşdünüz? Sən zəng elədin, harada? Həmən zəng elədim, burada çayxanadayım, Moykanın yanında. Onlar dedi 5 dəqiqə, 10 dəqiqə gəlir. Hansına zəng elədin? Samirə. Samirə də gəldi, mən burada çayxanada. Hə, Samirə gəldim, çayxanadayım, Samir gəldi. Sənə borcun olması barədə İranlıya, Valihin kim demişdi sənə? Kim məlumat vermişdi sənə? İlk dəfə mənə Samir yığmışdı ki, Həmin Samir sən dəvət elədiyin adam. Hə, sənə yığacaq. Sənə yığacaq, özü yığacaq. Yəni sifarişi Samir vermişdi borcun olması barədə. Elədir? Dedi özü sənə yığacaq. Kimin özü yığacaq? Valihin sənə özü yığacaq. Valihə bunlar özləri yığıblar. Valihə Xəyaldan əlaqə saxla. Onun borcu var İranlıya, elə mi? Mən aydınlaşdırılmadı, telefonda deyil. Yaxşı. Bunlar söhbətə qoşuldular da. Bunlar elmin sualdı da verirdilər də. İndi mən verdiyim sualdan bunlar da verirdilər. Sifariş verən Samirdirsə da onlar verirlər də ona, elə deyilmi? Bəli, suallar getdi. Bəs niyə qaytarmırsan, 2 ildir. Bəs indi yenə kimi almısan, niyə zəng eləməmsən yiyəsinə ki, həmən adama ki. Samirdir deyirlər. Belə. O da dedi ki, pulum yoxdur, dostum ölüb, üstümə 100.000 manat pul qoyub gedib. Vəziyyətim pisdir. Başqa bir hadisə baş vermədi? Heç nə, vallahi heç nə. Bu 2 nəfər Bilal'la dediyin, Samir ona əl qolatmadı? Vallahi heç nə. Deməli, əl qolatan bir dənə sən oldu. Bir dənə mən orada Bəs Allah verdi, əl qolatdı? Heç kim. Bundan sonra hara getdiniz? Buradan sonra çıxdıq, yəni niyyət var idi ki, gedim mən Xırdalana. Sonra mən dedim ki, mən bir dənə Hövsana dəyək qayıdaq. Bunda pulu yoxdur. Kim getdiniz? Elə hamımız. Məsələn, bütün hamınız? Hə, hamımız. Kim də adını say görün? Hamımız. Kim getdi? Allah verdi, Kənan, Samir, bir dostu, bir də mən. Bir də sən. Neçə nəfər elədiniz? 5, 6. 6 nəfər. 6 nəfər necə maşında oturdunuz? Sıxış oturur, mən sürürdüm onları. Sən yanında kim oturmuşdu? Mənim yanımda o Samirin dostu. Övsan qəsəbəsidir. Övsan qəsəbəsində hansı və gəliblər özü göstərsin. Bu kimin evidir? Bura bacanağımın evidir. Bacanağın adı nədir? Məhəmməd. Göstər. Nə üçün gəlmişdiniz bura? Bura mən bacanağımla özüm pul almaq istəyirdim, ondan buna görə gəldim. Çünki niyyətim var ki, Əhməddə qalım, pulum da yox idi cibimdə. Yaxşı. Bana gəlməz bu valiyə sən hamısı bura gəlməkdə məqsəd nə idi? Valiyə mən orada dedim ki, ürəyin istəyir, sən çıx get də sən bilir, sənin işin yoxdur mənim. Dedi, mənim pulum yoxdur, səndən gəlmişəm, Xırdalana qayıdasan, dedim. Burada nə baş verir? Burada heç nə. Sən təpi atırsan, təpi niyə atırsan o adamı? Nəyə görə atırsan? Mənə acıladı. Nə dedi acıladı? Nəyə görə acıladı səni? Bu yadımda deyil də, nəsə acıladı da mənə. Acı bir söz dedi, mən istədim təpi atam, o da yıxıldım özüm bağladım. Söhbət nədən getdi burada? Yenə borcun qaytarılması? Yox, o barədə söhbət getmədi. O barədə söhbət getmədi. Mənə gəlmişdiniz bura? Dedim axı, bacanağıma idi. Bazanağa görə gəlmişdir. Bazanağa tək gələ bilməzdin. Bu qədər adamla bura niyə gəlmişdiniz? Mən nə deyim getməyim. Yox, sən sonra bu qədər insanla nə gəlmişdiniz? Axı sən ifadə vermirsən mənə. İfadəndə deyirsən ki, nə üçün bura gəldik? O adam nə dedi? Sən cavabında nə cavab verirsən? Onları danış. İfadə vermirsən axı. Heç də dedi. Bura gəlmək haqqında mən deməmişəm. Yox, demirsən mənə, ifadə vermirsən axı. Necə bir xatırladım mən deyim. Bura pul haqqında gəlmişsiniz? Yox, pul haqqında bura gəlməyib.
Pul haqqında bura gəlməyib. Pul söhbəti bura gələndə ora bağlanmışdı, nə dedi. Bu razılığa gəlmişdi ki, sabahları mənim dostumda bir qızıl var. Onu götürərəm, köməkli eləyərik. Mənim üçün ya lambarda qoyarıq, ya apararıq, satarıq. Aha. Belə. Belə də qaldı. Belə də qaldı. Sabah görüşərik. Sabah görüşərik. Nömrəmi götürdü özü ki, sən özüm yığacam. Sən taksina bula yola saldın. Taksimə yola Hara yola saldın sən? Xırdalana. Xırdalana. Nə üçün? Gedib qızıl götürdülər. Bu Kənan götürmüşdü onu. Mən sal verirəm sənə. Götürmüşdü. Özü apardı, özü. Heç ona nə deyilən var. Kişi bu lazım. Bəs qızılı götürəndən sonra kimə verdilər qızılı? Kənan. Həmin gecə qızıl götürəndən sonra Kənan səninlə görüşür. Yox, məndə qalmamışdı. Burada razılığa gəldiniz ki, o qızıl verir, siz də ondan əl çəkirsiniz. Borcu bağlayın. Nə zəbər? Nə deyirəm? Borcu bağlamaq yox. Qızıl verib o elə satırsınız. Nə zəbər? Biz satmırıq. Özü satacaq. Özü satır, sizin iştirakınızla, yoxsa yox? Özünün iştirakı ilə. Özünün iştirakı ilə. Özünün iştirakı ilə. Nə edirsiniz qızıla? Satırsınız? O daniləşi mən bilmirəm. O kimə verəcək, niyə yeyəcək, yoxsa. Sən deyirsən qızıl biz danışmışıq. Mən sadəcə olaraq dedim ki, köməkli eləyərəm, maşın məndə də. Mən sadəcə olaraq dedim ki, köməkli eləyərəm, bir-iki dənə tanış var, maraqlanaram Moskva Bermanında, orada, burada görək, normal qiymətə satmaq olarsa. Sənə kim sən gelib demişdi? Mən dedim axı bayaqlar. Kim demiş, demədilər? Samir yığmış sənə ki... Samir mənə yığmışdı ki, Vali sənə yığacaq. Vali sənə yığacaq. Vali nə üçün yığacaq sənə? Bizə borcu var. Bizə borcu var. İrana daha doğrusu bizə. Fərqi yoxdur, İrana. Borcu var, yaxşı. Nə qədər borçlu? O deməmişdi mənə, nə qədər borcu, nə qədər almalıydınız siz? Yox, mən nə qədər almalı, mən öyle şeylərə başım qatmırdım. Nə qədər almalıydım, nə eləmişdim. Onun göstərdiyi yerə gəlib çıxmış yəni karvan kapısına. Nə baş verir burada, nə göstər görür. Kənanla Vali oturmuşdu burada. Kim onlara demişdi bura gəlsin? Mən demişdim ki, get Kənana demişdim, get notum çay için biz gələcəyik. Sonra Samirlə dostu, bir də mən. Gəldik bura. Samirlə o dediyin o tanışı nəyə gəlmişlər? Bunlar Mercedes öz maşınları ilə. Kimin maşını? Dörd gözüydü. Dörd göz. Kim sürürdü? Səfərin özü Samir sürürdü. Samirin maşınında? Dörd gözlə. Başqa adam gəlməmişdi? Yox, yox. Göstər görüm, harada oturdunuz? Ya. Dedim ki, gedək bir yerdə, getmədi o bizlə. Çünki deyirdi ki, mən burada adam var, mən ona göstərəcəm. O da çıxdı, getdi. O gəlmədi bizlə. Biz getdik, Samir, dostum, mən getdik Moskva Bermanına. Orada göstərdik, plaz verdilər ki, özünə də zəng elədik, deyir ki, burada plaz verirlər də, yəni gəlir yola. Gəldik, oturduq, dedik ki, plaz verirlər. Burada onda plaz verirlər, mənim bir dostum var. Mən ona qoyub pul götürəcəm. Özüm. Bu nə vaxt olmalıydı? Sabah. Sabah. Dedi sabah görüşərik, gedərik. Bəs faiza pul verən var. Bizə bir təhər oturmuşdu. Dedim, salamatçılıqdır, yaxşısan. Diyor, evdə problemim var. Dedim, nə problemim var? Dedi, evdə uşağın... Qızıl kimliydi? Qızım həmən vaxt Kənandaydı. Kənanda. Söhbətinizlə axırı necə qutardı burada? Heç nə, elə də qaldı. Sabah görüşərik. Sabah görüşərik. Qızıl məsələsi qaldı. Heç nə demədi, özü də, o da qaldı Kənanda. Ucuz qiymət verirlər, sata bilmirik. Sata bilmirik, ucuz qiymət verib, sata bilmirik. Burada hər hansı bir insident baş verdi. Heç nə. Kimsə kiməsə əl qol atdı, sönç. Heç bir şey. Kimə zəhlər gəlirdi? Valihə. Bəli. 2 telefondan da zəng gəlirdi, ad boy verirdi ikisinə də. Dedim, mən qayıtdım, çay sifariş elədim. Kənan qayıtdı ki, bəs sən tələsirdin. Çünki bizdən qabaq Kənanla onlar dərdləşmişdilər də. Deyir, tələsirəm də belə. Mən belə fikirləşdim ki, ona danışıb da, yəni tələsirəm. Dedi, bəs sən tələsirdin, get də. Dedi, qoy çay için gedərəm. Çay gəldi, 2 stəkan çay içdi. Biz özümüz aramızda söhbətlər gedir, öz aramızda söhbət edirdik, başqa şeylər. Birdən qalxdı ki, bəs mən gedirəm, gecə xeyr. Gecə xeyr. Bu sağollaşdı, çıxdı. Çıxdınız? Çıxdı. Yox, bu çıxdı. Bu çıxdı. Hə, bu çıxdı. Biz oturduq bir, yarım saata yaxın oturduq. 20-25 dəqiqə belə. Oturduq. Sonra meclisinə sağollaşdıq, biz də çıxardıq. Evə getmək məqsədi. Evə getmək. Hə, Samir gedirdi Əhmədliyə. Mən Kənandan aparıb şubəcəydim evə, oradan gedəcəydim evə. Çıxdınız çölə. Çıxdıq çölə. Gəldik o belə. Gedirik maşına sarı. Gedirik maşına sarı. Uşaqlar qabaqda, məndən biraz qabaqdaydı. Mən dayandım. İndi deyil. Çünki mən bir tərəfə gəldim, boylandım. Bu istiqamətdə.
Bunlar qabağa düşdülər. Mən siqaret yandırdım. Burada. Burada siqaret yandırdım ki, siqaret sönənə kimi maşın qızsın. Gedim yaxınlaşım, maşını forduyum. Bir bağın içindən mənə çağırdı. Xəyal deyirlər. Aha. Bağın içindən çağırdı. Bağın içindən harasında? Oğlan duran yerdən. Yox, qaranlıq idi. Yox, içərdən. O tərəf. O qapı var, qapıdan bu 3-4 metr o tərəf. Bir xəyal çağırdı. Belə fırlandı, kimdir məni çağıran? Belə elədim, gördüm, gəldi qapıya 1 metr qalmış. O qapıya 1 metr qalmış. Deyirsən, mən söydün də, hə? Uzaraş dirək, atdı. Dedim, oyda, qaçın. Belə eləyəndə bir dənə də uca vurdu, birincinə atdı. İkincini uca atmaq istəyəndə, mən qaçmaq istəyəndə mənə dəydi. İkincidə, qarnımdan. Mən uca yıxıldım bu. Mesela birinci boşa keçdi. Boşa keçdi birinci. Biraz hara dəydi? Yurda heç bir cümlə yeri yox da. Belə qaçmaq istəyəndə uca dəydi. Dəydi. Yıxıldım bura. Bura yıxıldı. İndi buradır, oradır, indi bilmirəm də harada yıxıldım bura. Sol yanına tərəf. Sol yanıma tərəf yıxıldım. Yıxıldı. Sonra? Yıxıldım, belə qaçdım. Buralara çatanda dalımdan bir dənə daha səs var. Bax, buradan mən qalxdım. Ada dəymədi sənə də? Yox, dəymədi. Dəymədi. Bax, buradan qalxdım. Buranın çıxanda dəydi bu uşaq. Burada bir deyil. Burada? Burada bir deyil. Harada dəydi? Çiynimə. Çiynimə. Qoluma girdi, çiynimə düşdü. Onda o hardaydı sən? Buradan bir görmürəm. Görmürsən. Mən dala baxmamışam. Dala baxmışam. Bir dəfə də baxmamışam. Qaçırsan qabağa? Ancaq qabağa. Qalxdın. Qalxdım, ilk əzdən bir də başladım qaçmağa. Qaçıram, yanımda da Kənan. Kənan harada? Yanında? Ha, bölümdə. Bölümdə qaçır. Məndən eyni qaçır. Eyni qaçır. Eyni qaçır. Mən hər yıxılanda dururdu belə, heç nə demirdi. Dururdu. Dururdu, belə heç nə demirdi. Belə baxırdı, o arxaya baxırdı. Görürdü də onu? Mən amma arxaya baxmırdım. O görürdü. İlk gəldim bura çatanda sevindim. Ki, mən sevindim ki, buranı dönsəm o mənə görməyəcək. Bura çatanda sevindim, bu qolumdan tutdu. Bu qolumdan tutanda bir qaçdım bura. Bura bir qaçdım. Hara yıxıldın? Buralar. Bura. Kənan da yenə də həmənki qəziyə baxdı, durdu belə baxdı mənə. Mən hoşumu itirirdim də, ancaq onu görürdüm. Sonra? Gəldim, burada bir də yıxıldım. Burada niyə yıxılırdın? Burada hoşum yıxıldım. Tənzimləyənmədim də, istədim belə pavarotu Hansı tərəfə yıxıldın? Bu tərəfə. Bu tərəfə. Sıyrıq yoxdur, amma ağrı var bu dəqiqə sümükdə də. Yıxıldım, Kənan burada dayandı, belə baxdı mənə. Ucu qaçdı. Hara qaçdı? O tərəfə qaçdı. Kənan, aha. Mən buradan qalxdım yuxarı. Qalxdın, hara qaçdın? Mən burada olanda ateş səsi gəldi bir iki. 3 dənəsi fakt deyil, bir dənəsi birinci də atdı, 4 dəyməyən. Belə 2 dənəsində belə rahat arxamca atdı dəymədi. 6 dənə rahat arxamca. Belə hara qaçsan Belə fayda? qalxıram, qıvamı gedir. Tanıyırdın qıvamını? Qıvamı tanıyırım. Məqsədin onun evdə qaçmaqdan? Məqsədim həm bloka girib itmək idi, həm də bu qıvamı gilə qalxım ki, yüzücə zəng eləsin, skor gəlsin. Yəni içəri girən kimi də dedim yüzücə zəng elə, skor gəlsin. Ondan sonra skor gəldi, skor bax orada dayanmışdı. Mindirdilər skoruya, fırlandı skoru belə girəndə, Boykanın ağzına çatanda orada mən özümdən getmişdim. Kimsə pəncərəni gəldi, belə yaxınlaşdı, həkimə dedi ki, burada da yaralı var, həkim saxlamadı, sözdü. Məhkəmə iclasında Samir Kazımov ittiham üzrə özünü təqsirli bilməyərək ifadəsində göstərib ki, Valeh Nəcəfovun oğurlanmasında, ondan hədə-qorxu ilə pul tələb edilməsində və onun qətlə yetirilməsində iştirak etməyib. Zərər çəkmişin kim tərəfindən və hansı şəraitdə öldürülməsi barədə məlumatı yoxdur. Çıxardım atıqdı, sonra burada özünü öldürdü, gözünüzün qabağı. Kameranın yarısını qoydular, yarısını qoydular, gizlədir. Qoydular ki, xəyal qoydu. Xəyal üstündən güllü alır, xəyal istəyir, yox olur oradan qorxsun. Ölümü geçəcək xəyalına, o xəyalına nə vurur? Bu açıq-açıq görünür ki, bu hamısı kiminsə beynindən çıxan ifadələrdə bizim yazdığımız, bizim gördüyümüz heç nə yoxdur, həqiqət yoxdur, hamısı yalandan üstündə atan, börtən şərif. Əgər bunu vurmuşamsa, gətirin qoyun ortaya, demişsiniz. Yox, öyle bir söhbət yox. O uğramışamsa, telefonlar ortada, hər şey ortada. Deyək ki, sən buna uğramışsan, pul tələb edəmişsən. O da yox. Yəni, nətər olur ya, adamdan başım çıxır, hamı bilir elə. Nə də adam nətər olurlar, onu hamı bilir. Biz valla adamı onunla vurmuşuq, nə də ona yapılır. 3 nəfər durmuşuq belə, çıxardım üstümüzə güllədi, hamımız qaçıb getmişik. Valla Allah şahid.
Məhkəmə hesab edib ki, ibtidai istintaq orqanı tərəfindən Samir Kazımovun əməlləri Cinayət Məcəlləsinin 120.2.1-ci qrup halında qəsdən adam öldürmə, 120.2.4-cü xüsusi amansızlıqla qəsdən adam öldürmə, 120.2.5-ci tamah məqsədi ilə və ya sifarişlə qəsdən adam öldürmə, 120.2.11-ci quldurluqla əlaqədar qəsdən adam öldürmə, 144-cü adam oğurluğu, 182-ci hədə-qorxu ilə tələb etmə, 221.2.1-ci xuliqanlıq bir qrup şəxs tərəfindən törədildikdə və 228.4-cü qanunsuz olaraq qaz silahını əldə etmə, satma və ya gəzdirmə maddələri ilə düzgün tövsif olunub. Ona həmin maddələrin sanksiyası həddində azadlıqdan məhrum etmə növündə cəza təyin edilməlidir. 2023-cü il dekabrın 6-sında Bakı Ağır Cinayətlər Məhkəməsinin hökmü ilə cəzasını ciddi rejimli cəza çəkmə müəssisəsində çəkməklə Samir Kazımov 17 il müddətinə azadlıqdan məhrum olunub. 5 min qaldı.